Dünən ölkənin başçısı İlham Əliyev elan elədi ki, onların, yəni Azərbaycanın adından danışdı, Rusiya ilə dostluğu və əməkdaşlığı sarsılmazdır. Qarabağı ermənilərlə birlikdə kim iştirak edibdir, işğal edibdir? Rusiya iştirak edibdir, işğal edibdir. Bu hakimiyyətin özü də nə üçün Qarabağı azad etmək üçün addımlar atmışsınız deyəndə hara ünvan göstərir? Rusiya ünvan göstərir ki, Rusiya qoymur. Ən yüksək səviyyələrdə deyir bu söz. İndi bizim torpağımızı işğal edən və torpağımızın işğaldan azad etmək üçün əsas maniye olan və bunu həm xalqın, həm müxalifətin, həm iqtidarın özünün etiraf elədiyi bir ölkə ilə dostluq və əməkdaşlığımız sarsılmazdır demək nə deməkdir? O deməkdir ki, Qarabağın işğalı əbədidir, hələ daha da olacaqdır, hələ yerlaha tərəf gələcəklər. Başqa təhlükəsi varsa bunun, eləsinlər. Diqqət edin, son günlərdə bəzi internet kanallarından Azərbaycan bu bayramı gətirmiş, Azərbaycanı azad eləmiş, onu istiqlalına qovuşdurmuş, o meydandan on minlərlə əskər yetişdirib cəhdiyə yollamış, o meydanda olan insanlardan, içərisindən minlər olan minlərlə şəhid vermiş, bir tariximizə və tarixi yaradanlara qarşı üfunət və çirkab üfürürlər, qullırlar, su atırlar. İlham Əliyev deyir ki, Azərbaycana yeni müharibət lazım. Qurban Məmmədovun Azər Freedom da deyir ki, yeni müharibət lazımdır. Əli Əsənov da deyir ki, yeni müharibət lazımdır. Mənim dostum İqbal Bey də deyir ki, mənim onların heç bir əlaqəm yoxdur. Yeni müharibət lazımdır. O diqqət eləmişsə o internet kanallarından danışanların əksəriyyət haradan danışır, hansı şəhərlərdən danışır, hansı indi ölkədə deyil, harada işləyirlər, onların əksəriyyəti Facebook-un adibləri. Tam cəsarətindir. Tam cəsarətindir. Milyonlarla insanımız Rusiyadan, Avropadan, Türkiyədən, başqa-başqa öz ölkələrdən, Afrikadan bu ölkəyə çörək gətirir. Balalarını dolandırır. Ailəsini saxlayır namusla, qeyrətlə. Bir çörəyə möhtəz olmasa onların içərisində nadürüstlər də var. Danışan o nadürüstlər. Ən təpədə Azərbaycan iqtidarının başında olan adamla necə olur ki, bu iqtidara qarşı mübarizə apardığını, savaş açdığını deyən adamların sözü üstə düşür. Necə izah eləmək olar bu? Buna nə ad vermək olar? Bu meydanda olanları yadınızdadır narkoman deyirdilər, tör döşüklü deyirdilər, savadsız deyirdilər, cahil deyirdilər, düşmən deyirdilər. O Vatikanist Partiyasının rəhbəri və onun təbliğatçıları İlham Əliyevdir, deyir ki, bunlar hamısı sən demə cinayətkar, savadsız, tör döküldülər. Nə qədər təşkilat olur bu tarih? Nə qədər bu üst üstə düşür? Yəni, bunu başa düşmək üçün savadlı olmaq lazımdır, bunun üçün kitab olmaq lazımdır, bunun üçün elementar, vicdana malik olmaq lazımdır ki, nə baş verir ölkədə və nə yedir? Mən sözümü yekunlaşdırıram. O məsələ, o meydana insanlar ya ölərik, bu meydanı tərk etməlidir. Ya Qarabağ, ya ölüm dedi və deyənlərin böyük bir hissəsi də getdi, öldü torpaq uğrunda Qarabağ uğrunda. Qarabağ komitəsi olaraq bizim bu gün elan etdiyimiz mesaj onun əsasnaməsində yazılan olmalıdır ki, Azərbaycanın Qarabağı azad eləmək üçün addım atan. Həqiqətən bu işdə iş görən və Qarabağı azad edən hökumətin iqtidarda qalma haqqı vardır. Bizim əsas şüarımız Qarabağ komitəsinin azad, əsas şüarı ya azad et, ya get şüarı. Əgər bu şüar
xalqın şüarına çevrilərsən, böyük kütlələrin, minlərin, on minlərin şüarına çevrilərsən, burada təkcə bu hələ yarboş otaqda səslənən ki, şüar olmayıb, meydanlarda on minlərin və yüz minlərin şüarı kimi səslənərsə və mütləq səslənəcəkdir. Bax, o Azərbaycan və onun ardınca da Qarabağ azad olacaqdır, torpaqlarımız azad olacaqdır, Qarabağ komitəsi olaraq və Azərbaycanın bir nəhəri olaraq, bir vətəndaşı olaraq və Pənah Hüseyin yox, Pənah olaraq iki nə... dörd nəvəsi olan bir oğul nəvəsi olan bir insan olaraq hamımızı Qarabağ uğrunda, torpaq uğrunda, bayraq uğrunda, dövlət uğrunda, millət uğrunda, namus uğrunda mübarizəyə çağırdıq və biz əvvəl axır öz səsini alacaqdır və bu meydana yenə də onun əvvəl olduğu kimi on minlər çıxacaq Quranın qarşısında mən əminəm ki, Zəqəmbər, Xarif Hüsnan Xanlı, Əhməd bəy, Milli İstiqlal Partiyası, sizlər və burada olmayan on minlər Azərbaycan gənci və onun qabağındakı bizim liderlər duracaqdır. Qoy bizim rəqiblərimiz, bizim aparatlarımız heç də sevinməsinlər.